Salam hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhərdir. Gəncə şəhərində avtozavodda 8 sot torpaq sahəsi satılır. 20-nin 40-adır. Fundament 4 tərəfdən tökülüb. Bundan başqa bir neçə otaqların da fundamenti tökülüb. Yəni bax bunu videoda görmək mümkündür. Qiyməti 14 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Torpaq tökmə deyil. Yenidən təkrar edirəm. Deməli 4 tərəfdən fundamenti bu torpaq sahəsinin tökülüb. Sənədi sərəncamdır, arxiv arayışı var, layihəsi var. İndi isə bu torpaq sahəsinin təxminən harada olmağını sizə göstərirəm. Küçəsi genişdir, enlidir, qruntovudur, yaması yoxdur. Yəni bax, bunu da belə görürsünüz, bu cürdür. İndi isə alt, bax bu hissəsini göstərirəm. Qarşıda yaşayış var, qaz xətti və işıq xəttləri təxminən bax aşağıdan da keçir 100 metrlikdən, bu tərəfdən isə yenidən 100 metrlikdən keçir. Yəni görmək mümkündür. Bax bu istiqamətdə daşqın inşaatdır, bu istiqamətdə mətanət sexidir. Bax belə 8 sotdur, qiyməti 14 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Yenidən mən sizə torpaq sahəsinin ərazisini göstərirəm. Sizlərə uğurlar.